Bugün Sumqayıt şəhərinin 75 illik yubileyi tamam olur. Tək Azərbaycanın deyil, bütün Cənubi Qafqazın mühüm sənaye mərkəzi və ən gözəl ünvanlarından biri kimi şöhrətini gündən günə artıran Sumqayıtın tarixi ötən əsrin 30-cu illərindən başlayır. Sovet hökumətinin Abşeron yarımadasında növbəti sənaye mərkəzi yaratmaq barədə qərarına irəli gələrək, 1939-40-cı illərdə sintetik kauçuk, bor yayımı və kimya zavodlarının bünövrəsi qoyulur. Böyük Vətən müharibəsinin başlaması ilə bütün tikinti işləri yarımçıq qalır. 1941-ci ildə istilik elektrik stansiyası işə düşür. 1945-ci ildə kimya zavodu ilk məhsulunu verir. 1949-cu ildə isə Azərbaycan Ali Sovet Rəyasət Heyətinin qərarı ilə Sumqayıta şəhər statusu verilir. Beləliklə qəsəb olaraq yaranan Sumqayıt getdikcə sənaye mərkəzinə çevrilməyə başlayır. Bugün öz intibahının yeni mərhələsini yaşayan, 75 yaşını geridə qoyan Sumqayıtın Sovetlər Birliyi dövründə inkişafı və nəinki keçmiş əsəri də bütün dünyada tanınması Heydər Əliyevin adı ilə bağlıdır. Həmin dövrdə Heydər Əliyevin böyük qayğısı sayəsində şəhər tarixinin ən əlamətdar səhifələri yazılıb. 1974-cü ildə Sumqayıtın yaradılmasını 25 illik yubiley tədbirində çıxış edən Heydər Əliyev kimyaçıların heç də asan olmayan, gərgin, fədakar əməyini, əldə olunmuş nailiyyətləri yüksək qiymətləndirməklə yanaşıb, kimya sənayesinin prioritet inkişaf istiqamətləri barədə fikirlərini söyləyərək, qarşıda duran vəzifələrlə bağlı kimyaçılara gələcək bütün fəaliyyət proqramı ola biləcək dəyərli tövsiyələrini də verib. Rəhbərliyi dövründə 16 dəfə Sumqayıtda olan Ulu Öndər Heydər Əliyevin hər səfəri böyük tarixi hadisə olub. Son 21 ildə Prezident İlham Əliyevin həyata keçirdiyi uğurlu iqtisadi islahatlar, Sumqayıtla bağlı Ulu Öndərin qarşıya qoyduğu vəzifələrin sürətlə həyata keçirilməsini təmin edib. Ona görə də əminliklə demək olar ki, bugün Sumqayıt Heydər Əliyevin arzuladığı bir şəhərə çevrilib. Bugün Sumqayıt Prezident İlham Əliyevin daim diqqət və qayğısını duyur və hiss edir. Bunu Prezident İlham Əliyevin son 21 ildə Sumqayıta 33 dəfə səfər etməsi də göstərir. Dövlət başçısının hər səfəri şəhərin yüksəlişində yeni mərhələnin əsasını qoyub, yeni inkişaf planlarının həyata keçirilməsinə təkan verib. Sumqayıt son illərdə sanki yenidən qurulub. Prezident İlham Əliyevin tapşırığı və qayğısı ilə şəhərdə görülən kompleks abadlıq və quruculuq işləri, yeni və möhtəşəm infrastruktur layihələrinin həyata keçirilməsi, şəhər təsərrüfatının yenidən qurulması burada tamamilə yeni ab-hava yaradıb. Xüsusən 2015-ci ilin sonu, 2016-cı ilin əvvəllərindən həyata keçirilən layihələrin nəticəsində Sumqayıtın görkəmi tamamilə dəyişib. Şəhərdə yeni infrastruktur yaradılıb. Hansı ki bu infrastruktur uzun illər Sumqayıtlara ən yüksək standartlar əsasında xidmət edəcək. Əzəmətli Heydər Əliyev mərkəzi, Yeni Azərbaycan Partiyasının inzibati binası, Bayraq Muzeyi, Muğam Mərkəzi, Şahmat Məktəbi, Nizami Kinoteatrı, Mehdi Hüseynzadə adına şəhər stadionu və bulvar Sumqayıtın yeni və möhtəşəm ünvanlarıdır. Bununla yanaşı Kimyaçı Mədəniyyət Sarayının, Sumqayıt Dövlət Dram Teatrının binaları əsaslı təmir olunub. Asan Xidmət Mərkəzi fəaliyyətə başlayıb. 1, 9 və 20 nömrəli məktəblər tikilib. Onu da qeyd edək ki, son 10 ildə şəhərdə 1200-dən artıq çox mənzilli yaşayış binasına yeni dam örtüyü vurulub. Həmin binalarda istismar müddəti bitmiş liftlər yeniləri ilə əvəz edilib. 2000-dən çox girişə yeni dəmir qapılar qoyulub. Şəhərin ictimai nəqliyyatı da yenidən qurulub və marşrut xətlərinə 216 Türkiyə istehsalı olan yeni avtobus buraxılıb. Bugün Sumqayıt öz gözəlliyi, əzəməti ilə hər kəsi heyran edir. 75 illik yubileyi mübarək, doğma şəhər. Şəmistan Fikrətli Elbrus İsmailov. Bugün informasiya proqramı üçün.